Deməli, bugünkü dərsimiz switching. Biz routing-i bitirdik. Sizlə routing protokolları öyrəndik. RIP, OSPF, IGRP. İndi switching, layer 2 səviyyəsində datanın necə işləməyini öyrənəcəyik. Yəni, switching necə işləməyini öyrənəcəyik. Biz danışmışdıq sizlə ki, switch ilə routerin fərqi nədir? Routerlar demişdik, layer 3-də işləyən device-lardır. Switchlər layer 2-də işləyirlər. Routerlar broadcast domainlərə ayrılırlar. Switchlər nəyə ayrılır? Collision domainlərə ayrılır. Yəni, hər bir portu bir collision domain olur. Və bridge-lər nəyə əsasən ayrılır bunu? Yəni, hansı funksiyaları var switch-in? Onlar haqqında bugünkü dərsimizdə danışacaq və müəyyən ilkin konfiqurasiyalar eləyəcək switch-in üzərində, hansılar ki bridge-lər də switch-lərlə eyni avadanlıqlar, sadəcə bridge-lər lap köhnə avadanlıqdır ki, onlar port sayı az idi, switch-lərin isə port sayı daha çoxdur, yəni 96 porta qədər switch-lər var, hətta stack eləyib daha çox portların sayını artırmaq mümkündür. Deməli, switchlər haqqında biz xablarla switchləri necə fərqləndiririk? Xablar demişdik, fiziki layer-də işləyən avadanlıqlardır. Yəni, bunlar məntiqə heç bir funksiyası yoxdur. Switchlər isə məntiqə funksiyası var, çünki MAC address table-ları var, MAC address-ləri yadda saxlayır. Məsəl üçün, burada gördüyümüz şəbəkədə xablar varsa, burada cəmi bir dənə collision domain var bu şəbəkədə. Amma ortaya biz bir dənə switch qoysaq, xabın birini belə, birini belə qoysaq, hər tərəf bir collision domain, iki collision domain yaranır. Və yaxud routerin digər fərqli portları həm fərqli collision domain-dir, həm broadcast domain-dir ayrılır üzrəyində. Switch dizaynlı şəbəkələr, indi biz birazdan bu arada eləyəcəyik. Yəni, switch servislər daha sürətlidir, effektiv işləyir, yəni qiyməti aşağıdır switch şəbəkələrinin və loopların qarşısını almaq üçün xüsusi protokol var, spanning tree protokol və bunlar haqqında da dedik. Spanning tree protokolun özü ayrıca geniş bir dərsdir loopların qarşısını almaq üçün, onun haqqında da danışacaq. Deməli, baxın, burada serverə bir link qoşulmaq üçün ortada ya hub ya da switch kimi bir avadanlıq qoymaq lazımdır ki, hamı qoşulsunlara, server də qoşulurlar. Bunlar eyni broadcast domain-dədirlər və hamısı bir-birindən qoşula bilirlər. Bundan başqa burada collision da baş vermir, çünki hər tərəf bir collision domain-dir, hər port bir collision domain-dədir. Deməli, switch-in 3 dənə funksiyası var. Address learning, adresin öyrənilməsi, forward və yaxud filter decisions, forward və yaxud filter eləmək qaydaları və loop-un qarşısını almaq. Bu switch-in 3 dənə funksiyası var. Biz bugünləri address learning və forward filter decisions, bunlar haqqında danışasıq. Deməli, address learning nə deməkdir? Məsələn, switch-in portlarına kompüterlər qoşulub. Və switch-in portları baxırsız boşdur, MAC address table yoxdur, fast ethernet 0.0, 1.0, 2.0, 3.0, heç bir şey yoxdur qabağında. Və bunun qabağına MAC adresslər necə yazılır? Bəs nə bilir ki, bunun hansı portunda hansı host var, hansı qaydada öyrənir? Switch-ə daxil olan bir frame-i source MAC adresini switch həmin porta yazır. Yəni, host A, tutaq ki, host B-yə paket göndərmək istəyir. Göndərir hara, gəlir switch-ə, düzdür. Switch bunu alan kimi, source MAC adresi A-nın MAC adresidir. Onsuz da bilir ki, bu A-dan gəlir. Yazır bu portuna ki, bu portda A var. A-nın MAC adresi. Yəni, burada gördüyümüz adresi yazdı bura. Sonra destination MAC adresi bilmir switch. Və destination MAC adresi B-nin MAC adresidir. Switch-in də heç yerində B-nin MAC adresi yazılmayıb. Ona görə switch bütün portlarından çıxardır. Buradan nə məna çıxır? Switch qəbul elədiyi frame-i destination-ı bilmirsə, aldığı portdan başqa bütün portlardan çıxardır. Və portlardan çıxardandan sonra B baxır ki, bunun MAC adresinə gəlib də cavab. C-yə gəldi, C qəbul eləmədi. D-yə gəldi, D qəbul eləmədi. B-yə gəldi, B baxdı ki, buna gəlib və cavab qaytarır buna. Cavab qaytaranda gəlib, switch-ə daxil olanda B-nin paketi. Artıq bura B-nin MAC adresini yazır, fast ethernet 0.2-yə. Aydındır. Deməli, switch MAC adres table-ı necə doldurur? Ora daxil olan frame-lərə görə. Frame daxil olanda source MAC adresi nədirsə, həmin MAC adresi yazır hara? Öz MAC adres table-ına. Bu FF-ləri nə eləmişdir? FF-lər başqa şeydir. Məsələn, burada MAC adresin bildiyi halda göndərir. FF-lər broadcast-dır. Məsəl üçün, A hostu
şəbəkəyə broadcast eləmək istəyirsə, switch yenə də broadcast paketləri aldığı portdan başqa bütün portlardan çıxardır. Buyur. Yox, bilməyəcək. Yəni, switchə edərsən, kompüter elə belə taxıbsan, durub orada heç nə işləmir, heç nə göstərməyəcək. Əgər nəsə göndərsən, onda oraya yazılacaq ki, ora bu plan kəsdi. Hə, onun yadında saxlama müddəti var, onun haqqında da danışacaq. O haradasa... Aha. Aha. Yo, A source və destination yazır. A B ilə tutaq ki, əvvəl əlaqə qurubdur, bilir B-nin MAC adresini. Switch tutaq ki, təzə qoyulub, switch bilmir də heç kimin MAC adresini. A-nın ARP table-ında amma var B-nin MAC adresi falan şeydir. O B-nin MAC adresinə yazır, destination kimi bunu yazır. Switch isə destination-ı bilmir. Bilmir ki, hansı portlardır. Ona görə bütün portlardan çıxardır. Ocaq cavab qaydanda bilir ki, bu falan portlar. Ocaq A-B-yə gələn paket göndərəndə ocaq başqa adama göndərməyəcək. Da aynən B-nin arasında əlaqə gedəcək. Cavab qaytaranın fərqli MAC adresi olur, yoxsa eyni MAC adresi olur? Eyni MAC adresi. A B-yi göndərdi. Aha. O bildi də alınır. Amma B göndərməyəcək. İndi MAC adresini bilməyəcək. Yox, onda B-yi göndərəcək axı. Sən göndərməyəcək. Sən B-yə PIN eləyirsənsə, PIN getdi, çatdı B-yə, B də cavab qaytaracaq da. Cavab qaytar, yəni sən sorğu göndəribsən, sonra cavab da gəlməz. Və yaxud sayta girirsən, sayta sorğu gedir ora, sorğuya cavab gəlir. Cavab gələn kimi avtomatik yazır MAC adresi. Cavab gələn kimi avtomatik yazır MAC adresi. Forward filter decision elə bayaq danışdığımızdır da. Yəni, switch-in portunda heç vaxt broadcast adresi MAC adres table-ına yazılmır. Nəyə görə? Çünki broadcast adres heç vaxt source MAC adres ola bilməz. Yəni, göndərən heç vaxt F-lər olmur. F-lər ancaq destination ola bilir. Göndərən F olsa götürər yazılar MAC adresinə ki, falan portunda F-lər var. Yəni, heç vaxt elə bir şey olmadığına görə, switch-in portlarında heç vaxt MAC adres table-ında heç vaxt broadcast adres olmur. Buradan yadda saxlamalı olduğumuz əsas şeylər nələrdir? Switch aldığı destination-ını bilmədiyi frame-i aldığı portdan başqa bütün portlardan çıxardır. Switch... Ha? Horizon. Yox, o başqa fərqli şeylərdir. Yox, split horizon-a başqa şeydir. Onun aidiyyatı yoxdur bə. Switch loop-ları haqqında da danışaq. Switch loop-ları necə baş verir? Biz deyik, switch portundan şeyi aldıqca frame alan kimi MAC adresi yazır orada. Tutaq ki, məsəl üçün, burada A hostu var. A hostu göndərdi bura. Bu da yazdı ki, mənim bu portumda A var. Və bu da buradan da göndərdi, buradan da göndərdi. Bu da yazdı, mənim bu portumda A var. Bu da yazdı ki, mənim portumda A var. Ondan sonra bu bura da göndərir. Bura da göndərir, düzdür. Destination-ı bilmir də hələ. Bu da yenə bura da göndərir, bura da göndərir. Deməli, bura daxil olanda götürür, yazır, burada A var. Bu da yazır ki, burada A var. Çünki burada loop yarandı, cavab qaydanda tutaq ki, buna gəldi də, bu deyir ki, A hardadır, A həm buradadır, həm burada, göndərdi bura. Bunun A hardadır, A buradadır, tutaq ki, A-ya da getdi, cavab bura da gəldi. Fikirləşir, A hardadır, yəni burada başlayır paketlər dövr eləməyə. Bu da switching looplarıdır, switching də şəbəkədə looplardır. Bu loopların qarşısını almaq üçün spanning tree protokol var, onun haqqında mən dedim ki, gələn dəstərimizin birində geniş danışası, yəni bu ən əsas protokollardan biridir switchingdə. Və yaxud broadcast stormlarda baş verə bilər, hansısa switch göndərdiyi paket təkrar geriyə qayıtdıqca. Konfigurasiyalar, başlayaq konfigurasiyalara. Bura kimi məncə asandı, elə bir qəliz bir şey yoxdur. Ümumiyyətlə, bundan sonra da asandı, aslında. Switchingdə... Deməli, switching... Bir dənə switch qoyuruq şəbəkəyə. 2 dənə switch qoyaq və switch-ə bir dənə host bura qoyaq, bir dənə host bura, 2 dənə host belə yapışdıraq switch-ə və qoşaq switch-ə bunları nə ilə qoşuruq? Düz kablinə. Aha, switchlərin gördüyünüz kimi, router kimi taxan kimi portları up vəziyyətə gəlmir. Bunlar VPDU paketlər göndərir. Onlar biz spanitəri bölməsində geniş danışacaq VPDU paketlər haqqında. Yəni, switchin boş MAC adres table-ı. Baxaq, ilk növbədə. Enable show MAC adres table. Və ya bir komandadır, MAC adresləri göstərir.
Baxırıq, FastDNS 03-də bir dənə MAC adres var, qalan yerdə MAC adres yox. 03-də də nədir? Switchlərin öz aralarında sorular, yəni bu switchin MAC adresidir. Hostlar heç nə göndərmir. Switchləri qoşan kimi bir-birinə paketlər göndərirlər də bir-birini tanımaq üçün. Amma hostlar heç nə göndərmədiyinə görə MAC adres table gördüyünüz kimi boşdur. Şu an MAC adres table dedim, heç nə yoxdur burada. Mən indi buradakı hosta bir dənə IP adres verirəm. 192.168.1.0 1.0 IP nədir? IP olar. 192.168.1.10 192.168.1.1 elə belə default gateway yazıram. Buna da 1.11 verəcəm. 192.168.1.11 192.168.1.1 elə buna default gateway yazaq. İndi mən buradakı hostdan digər hosta ping deyirəm. 192.168.1.11 Baxın nə baş verəcək. Switch aldığı paketi, bundan gələn paketi burada göndərəcək, burada göndərəcək. Çünki bilmir də hələ ki hara gedir paket. Bu da eləcə bura göndərəcək, bura göndərəcək. O bilir axı mənim MAC adresimi. MAC adresi hələ bilmir axı. Mənim switchimi bilir axı. Yox, bununkunu bilir. Bunları bilmir axı. Fikirləşir ki, bəlkə bu tərəfdədir də, ona görə. Ümumiyyətcə bilmədiyi MAC adresi aldığı portdan başqa bütün portlardan çıxardır. Bəlkə kimsə götürüb bura hub qoyub 10 dənə modem şey qoşub, kompüter qoşub. Onu bilmir axı. Aha, indi baxaq, şu an MAC adres table yazaq. Baxın, MAC adresləri yazdı. FastDNS 01-ə, 02-yə MAC adresləri yazdı. Bu qaydada switch MAC adresləri öyrənir. Biz burada başqa nələr konfigurasiya eləyəcəyik. IP adresləri danışasıq. Port security, buyur. MAC adres table-ın Yox, obrisi switch-ə göndərmir. Baxaq, görək. Obrisi switch-ə belə göndərmir ki, onlar bir-birinə elə xəbərləşmirlər. Sadəcə switch-ə şey daxil olanda o öz MAC adres table-ına yazır onu. Bax, FastDNS 01-ə 2 dənə MAC adres yazır. Biri bu switch-in MAC adresidir, biri də bunun MAC adresidir. Çünki bu bura göndərəndə, bu bura da göndərdi, bura da göndərdi. Bu da yazdı bura ki, burada mənim bu portumda PC1 var. Bunun MAC adresini yazdı bura. Ki, yəni buradakı host bura nəsə göndərəndə da bura göndərməsin, da buradan çıxartmasın, buradan birbaşa bura göndərsin. İstəsəz yoxlaya bilərik. Başa MAC adresdə bu FastDNS 01 var ancaq, düzdür. Mən bura yazıram. Deməli 192.168.1.12 192.168.1.1 də belə yazaq. Ping eləyəcəm buradan 192.168.1.11-ə. Bax görək nə baş verir. Şu an MAC adres table yenə deyirəm. Ha, bu da mən onu eləmədim, 11 eləmədim, 11-ə. Hə, 11-ə ping. Buna ping eləmədim. Aşağı get. Oradan gəl. Ha, 11 bu idi elə. Ona görə FastDNS 0 keç. Öyrənmədi ki bu tərəfi. FastDNS 01. Heç bu FastDNS 03-dən heç nə öyrənmədi. Çünki bu bunun cavab vermək qabiliyyəti yoxdur da heç nə. Amma digər tərəfdə ikisini də öyrəndim. Mən əgər onu yazsaydım, IP yazılsaydı, əgər broadcast paket olsa, yox, cavab verməyəcək. Çünki sən ping eləyirsən də, sorğu ona gəlmir, gəldi, qırdı, tulladı da, heç nə var. Deməli, biz burada nələri öyrənək? Switchdə də routerdəki kimi eynidir. Configure terminal, məsələn, enable password, burada da routerdəki kimi enable password qoyursan, host name verə bilirsən, host name, SV01. Yəni, routerdə olan administrativ funksiyalar burada da var. Biz burada nəyi konfigurasiya eləyək? Deməli, sən switch-in portuna port security konfigurasiya eləyə bilərsən. Port security nə deməkdir? Məsəl üçün, burada tutaq ki, buğalteriyanın bir kompüteridir. Sən istəmirsən ki, buğalteriyaya kimsə başqa öz notebookunu gətirib, buradakı porta qoşsun. Buğalteriyaya bir dənə kompüter kabel çəkibsən, istəmirsən ki, o qoşsun olaraq. Onun üçün port security konfigurasiya eləyə bilərsən bura. Port security nə deməkdir? Bax, switch-in portuna sən qoya bilirsən ki, əgər bu kompüterdən başqa MAC adres gəlsə, həmin MAC adresindən gələn kompüteri blok eləsin. Söndürsün də, qəbul eləməsin. Baxaq. Mən yazıram, interface fast ethernet 0.1 switch port mod access deyirik. Switch port mod access o deməkdir ki, bu porta host qoşulacaq. Yəni, switch-in host qoşulan portları access modunda olur. Host qoşursansa, access eləyirsən. Switch port mod access. Sonra yazırıq switch port port security. Portun təhlükəsizliyi. Bundan sonra yazırıq switch port port security. MAC adres
MAC adresi əllə yaza bilərik və yaxud sticky də yaza bilərik. Sticky o deməkdir yapışqan da, yəni gələn birinci MAC adresi götürsün. Və yaxud da MAC adresi burada əllə yaza bilərik. FastDNS01-də hansı MAC adresdir? Bu MAC adresi. Elə əllə bunu kopyalayıb yazıram bura ki, bu MAC adres. Sonra yazırıq. Switch port, port security, maksimum 1. Maksimum 1 o deməkdir ki, ancaq bir host boş ola bilər. Maksimum 2 də verə bilərəm ki, kimsə hub qoyub 2 dənə şey qoşa bilər, onda da işləyəcək. Onda hub, MAC adresi dəyişir mənzələr. Ya onda, məsələn, sən MAC adresini birini əlinlə yazıbsan, biri də boş qalır da onda. Hı-hı. O götürür ikinciyə də onu əlavə edir. Eyni şeydir. Maksimum 2 verə bilərsən. Həmin hostu çıxardıb başqa host qoysaq, məsələn, onu götürməyəcək. Hə, indi onu da eləyəcək, bax. Məsələn, bu MAC adresini əlinlə yazmışam ki, ancaq bu MAC işləyəcək səndə. Port security maksimum 1, bir də switch port, port security, violation shutdown deyirəm. Violation yəni qanun pozuntusu olanda kimsə götürüb başqa şey tağındır, portu shutdown verə. Shutdownla başqa belə bir komanda var, restrict, yəni qəbul eləmə. Restrictlə shutdownın fərqi nədir? Restrict yazanda, restrict və yaxud da protect yazanda, məsələn bu adam, buradakı adam götürdü bunun yerinə öz notebookunu qoşdu, işləmədi. Götürüb öz kompüterini təzədən qoşanda işləyəcək. Amma shutdown yazanda başqa şey qoşdu işləmədirsə sönəcək port. Onu yandırmaq üçün gələk müraciət eləsin administratora falan ki, yəni bunu niyə işləmir mənim. Onda öcə problemi aydınlaşdırmaq daha asandı olar. Switch of port security violation yazıram shutdown. Sönsün başqa adam olsa. Deməli, mən nə edirəm? FastDNS01-dən bu şeyi çıxardıram. Qoşuram məsələn FastDNS04-ə. Heç qoşmuram bunu, heç kənar qalsın qıraqda. Burada gördüyümüz hostu qoşuram bunun FastDNS 01-nə. Bax görək nə baş verəcək. FastDNS 01-ə biz bunun MAC adresini yazmışıq ki, bundan başqa kimsə qoşulsa portu söndür. İndi 50 saniyə biz gözləməliyik ki, bunun portu up vəziyyətə gəlsin, ondan sonra görək nə baş verəcək. Baxaq görək, nəsə port özünə gəlmir. Mən ping göndərim ona təzdən. Hə, baxın, indi port up vəziyyətə gəldi. Mən ping göndərirəm 11-ə. O dəqiqə port söndü gördüyünüz kimi. Ping göndərməyə basan kimi port söndü. İndi bu adam bunu çıxardıb. Öz kompüterini qoşsa, port yanmadı. Gələsən, girəsən portun içərisinə. No shutdown deyəsən ki, port ondan sonra yansın. Dəqiqə, shutdown, no shutdown. Söndürüb yandırırsan da portu, əllə yazsan shutdown, ondan sonra artıq port up vəziyyətə gəlir. Yəni bu qaydada siz portun təhlükəsizliyini təmin edə bilərsiniz. Sonra burada nələr var? Hə? Mənim başqa bir kompüter qoşmaq istəyirəm. Hə? Bu switchdən qoşulub bura, bu kompüter xarab olub başqa bir kompüter qoşmaq istəyirəm. Yəni MAC adresə əlavə eləməli, yoxsa avtomatik götürür MAC adresi? Avtomatik götürmək üçün budur da, mən bayaq dedim. Yazsan switch port, port security, MAC adres, sticky. Yapışqan. Birinci dəfə götürür onu. Sən onu çıxartdın. Başqasını qoşursansa, hər zaman başqasını götürəcək. Hə, birincini götürür, sonra çıxardıb başqasını qoşanda onun MAC adresini götürə bilər. Hə, bir də bu şeyə baxır da, sən maksimum 1 yazmısansa, bu sticky eləyib onu saxlayacaq yaddaşında. Gərək kirəsən, siləsən də. Yazsan, yaza bilərsən no switch port, port security. Silirsən port security-ni ümumiyyətcə, təzdən konfigurasiya edirsən. Aha, indi nə? Bir də bir şey deyim. Bax, gördük ki, biz portları qoşanda portlar müəyyən bir vaxtdan sonra yanır. Düzdür, 50 saniyə vaxt kəsir. Bu ancaq switchlər arasındakı portlara lazımdır belə. Host qoşulan portlara biz deyə bilərik ki, həmin portlarda bu 50 saniyəni gözləməsin. Onun üçün nə yazırıq? Həmin interfacelərə, məsələn, yazıram interface FastDNS 01 switch port mod access. Bir də spanning tree portfast komandası var. Portfast o deməkdir ki, bu porta ancaq host qoşulacaq. Sən bunu da lazım deyil 50 saniyə gözləməyə. Portfast basıram. Buyur. Necə? O BPD paketlər göndərir switching loopların qarşısını almaq üçün. Da onu spanning tree-də geniş danışasıyam. Ona görə indi ona vaxt itirmək istəmirəm. Aha, bax, FastDNS 01-ə biz yazdıq spanning tree portfast. Baxaq görə FastDNS 01-ə mən çıxardıram, təzədən qoşuram. O dəqiqə yandı da, 50 saniyə gözləmədi. Amma 4-ə baxaq, çıxardıram, qoşuram. Bu amma gözləyir.
Biz switch'in portlarını bir-bir konfigurasiya eləməkdənsə belə bir konfigurasiya var. Məsələn, biz bilirik ki, switch'in birinci portundan 20-ci portuna kimi ancaq host qoşacaq. Tutaq ki də. Bunu mən qoşum bunun yuxarı portlarından birinə. Məsələn, gigabitə qoşuram. Switch'in 1-dən 20-yə kimi tutaq ki biz deyirik host qoşacaq. Nə yazırıq bura? Interface range. İnterfeys aralıq veririk. İnterfeys range fast ethernet 0-1-dən tutaq ki -20-yə qədər. 0-1-20 artıq bu görürsüz if range moduna düşdü. Artıq bu bir, burada biz nə yazsaq 1-ci portdan 20-ci porta qədər hamısına aid olacaq. Yazıram switch port mode access span entry port fast. Mən bunu dedimsə 20-ci porta qədər artıq nə qoşursan qoş bu switchə. Məsələn buradan çıxardıram qoşuram 15-ci porta o dəqiqə yanır. Yəni artıq bütün portları biz port fast elədik ki, burada ancaq hostlar qoşulacaq. Aydındır. Və burada bir PDF paketlərin göndərilməyinə ehtiyac yoxdur. Sonra nələrimiz var? Ha, edə bilərsən. Həmən 20-yə qədər yazdım da. O interface range yazırsan, interface range fast edənə 0-1-5 06-15 nəsədən nəsə istəyirsən aralıq verə bilərsən. Administrative functions port security. Aha, bir anda mən switchdə sizə telnet yaratmağı izah edeyim. Telnet SSH da var, amma bizə telnet bəs eləyəcək də burada. SSH da var, telnet da var, bəli, hər ikisini konfigurasiya etmək mümkündür. Deməli, biz switchin üzərində telnet necə konfigurasiya edirik? Adi routerda necə olduğu kimi yazırıq LineVTI 04 password Cisco və login. Artıq telnet hazırdır, amma bunun içərisində biz nə ilə qoşulacaq? IP adresi hara verəcəyik? Switchlərdə default olaraq bütün portları VLAN 1-də olur. Switchlərin üzərində VLAN-lar haqqında geniş danışasıq. VLAN 1-də olur bütün portları. Və həmin VLAN interfeysinə IP vermək olur. Yəni switchlərin artıq interface fast ethernetinə IP vermirsən. Interface fast ethernet 04 IP adresi elə bir konfiqurasiyası yoxdur. Switchlərə IP adresi VLAN-a verirsən. Yazırsan IP deməli VLAN 1 var da. Şu VLAN-ları görmək üçün biz belə bir komandamız var. Show VLAN brief, VLAN-lar haqqında məlumat verir bizə. VLAN 1. Görürsünüz, var və bütün portlar VLAN 1-dədir. 1-dən başlayaraq gigabit 2. Bütün portlar hamısı VLAN 1-ə aiddir. Bu 1000, 2000, 3000, 4000, 5000 bunlar default VLAN-lardır. Bunlar heç vaxt istifadə eləmirik. Yəni onlara dəymirik. Ancaq birinci VLAN-ı biz görürük hal-hazırda burada. Və birinci VLAN olduğuna görə bunun üzərində biz birinci VLAN-a IP adres veririk. Necə edirik onu? Configure terminal yazıram interface VLAN 1. Görürsünüz, artıq interface fast ethernet gigabit heç nə yazmıram. Interface VLAN 1. IP adres 192.168 neçə idi? 1 idi də bizim şəbəkəmiz. 1, məsələn 20 verirəm bu switchə. Maskasını da verirəm 255.255.255. 0 və no shutdown verirəm. Artıq interfeys mən yaratdım bunun içərisində. Bir də gəlin yoxlayaq görək buradakı hostlardan ping gedirmi ora. 192.168.1.20 baxaq görək ping gedəcək switchimizə. Gördüyümüz kimi switchimizə ping getdi. Və telnet yoxlayaq. Telnet 192.168.1.20 telnet də eləmək olur. Passport Cisco, enable passwordu, enable passport Cisco və switchin içərisindəyik. Telnet, biz bu cür switchimizə telnet vasitəsindən qoşula bilərik. Bundan başqa, show port security. Bu komanda var ki, əgər sən indi bayaq port security yaratmışdıq, indi sildik, təzdən yaradım mən. Fast ethernet 01 üçün yenə yaradıram. Configure terminal interface fast ethernet 01 switch port mode access switch port port security switch port port security maximum 1 switch port port security MAC adres sticky yapışqan qoyaq bunu. Aha, avtomatik götürəcək indi MAC adres. Mən tutaq ki buradan bura ping göndərirəm, avtomatik olaraq onun MAC adresini yazdı ora. Bax, show switch port, daha doğrusu show port security. Baxın,
fast ethernet 0.1'də maksimum adres bir dənə icazə verilir. Hal-hazırda bir dənə adres var. Security violation, yəni təhlükəsizliyi heç kim pozmayıb, 0'dır. Security action shutdown. Yəni kimsə, mən bayaq shutdown yazmışdım, yadımda saxlayıb təzədən yazmadım. Security action shutdown. Yəni kimsə başqa bir şey qoşsa bura shutdown olacaq. Aydındır? Biz bu komanda ilə show port security komandası ilə hansı portlarda port security konfiqurasiyonu bunları görə bilirik. Sonra nələr var bugünkü dərsdə? Baxaq görək. MAC adreslər var, statik var, bir də dinamik var. Dinamik olaraq birbaşa bu qoşursan öz öyrəndiyi MAC adreslərdir. Amma statik sən interfeysə yazırsan. Configure terminal interface fast ethernet 0.1 biz buraya yazırıq switch port şöyle var mı komandalar burada ya burada yoktur switch port security ile yazıq da show mac address table configure terminal interface fast ethernet 0.1 switch port security hala yazıb da burada statik bayağı yazmışıq bunu. Fast ethernet 0.1-də statikdir MAC adresi. Çünki bayaq əllə yazdıq, amma digərlərində dinamikdir, özü öyrənib MAC adresi. Banner mod burada da vermək olur, ehtiyac var göstərməyə. Banner mod router-dakı kimidir, eyni ilə. Copy run start eynidir, burada da enable secret, enable password fərqlərini bilirsiniz. Enable secret, enable parolunu şifrələyir. Bir də eyni ilə router-dakı kimi bütün parolları şifrələmək üçün nə yazırdıq? Service password encryption. Burada da eyni komandanı yazmaq mümkündür. Məcəl burada yekunlaşdıra bilərik. Çox uzatmayaq bugünkü mövzunu. Biz dayandırıram burada.